El bilir ki sen benimsen, yurdum, yuvam, meskenimsen, anam, doğma vatanımsen. Ayrılar mı könül candan Azerbaycan, Azerbaycan. Hər bir xalqın milli azadlıq və istiqlaliyyət tarixində xilaskar rolunu oynayan dahi insanlar var. Həmin dahilər öz qətiyyətləri ilə mənsub olduqları xalqı arxasınca aparıb, ən taleyüklü məqamlarda qalib rolunu oynamışlar. Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyev, müasir dünya tarixinə parlaq və silinməz iz qoymuş böyük şəxsiyyət, qeyri-adi zəka, fitri istedad sahibi, müdrik dövlət xadimi kimi düşmüşdür. Müstəsna xidmətləri ilə əbədilik qazanan ümumilli lider Heydər Əliyevin mənalı həyat yolu, zəngin və çox sahəli irsi tükənməz ibrət məktəbidir. Ötən illərə nəzər salarkən, Azərbaycan xalqının öz müdrik liderini rəhbərliyi ilə qazanmış olduğu mühüm tarixi nailiyyətlərin bir daha şahid olur. İntibah və milli şuurun oyanışı Heydər Əliyevin hakimiyyətə gəlişi ilə başlamış. Müstəqilliyimiz məhz onun sayəsində əbədi və dönməz xarakter almışdır. Ölkəmiz dünyada layiq olduğu mərtəbəyə ulu öndərin uzaq görənliyi, müdrikliyi, qətiyyəti, dəmir iradəsi, zəngin dövlətçilik təcrübəsi sayəsində yüksələ bilmişdir. Azərbaycanın son illər ərzindəki nailiyyətləri və davamlı yüksək templi inkişafı buna açıq aydın sübutdur. Ulu öndərimiz Azərbaycanın bütün sahələri üzrə dinamik inkişafa qədəm qoymaqla yanaşır. Milli mədəniyyətimizin daha yüksək zirvələr fəth etməsi üçün də möhkəm zəmin yaratmışdır. Bunu statistik məlumatlara müraciət etdikdə görmək mümkündür. Statistikaya görə 1969-cu ildə Respublikamızda 12 peşəkar teatr, 5 konsert müəssisəsi, 2312 kitabxana, 1535 klub müəssisəsi, 17 park, 29 muzey, 79 musiqi məktəbi vardı. Bir rəsm qaleriyası belə fəaliyyət göstərmirdi. 2003-cü ildə isə Respublikamızın mədəniyyət müəssisələrinin sayı xeyli dərəcədə artmışdır. Həmin dövrdəki məlumatlara görə ölkəmizdə 27 peşəkar teatr, 13 konsert müəssisəsi, 4124 kitabxana, 3066 klub müəssisəsi, 210 mədəniyyət və istirahət parkı, 159 muzey, 30-dan çox dövlət rəsm qaleriyası və bədii sərgi salonu, 232 uşaq musiqi və incəsənət məktəbi fəaliyyət göstərirdi. Ümumilli liderimiz Azərbaycan xalqının milli mədəniyyətinə, onun tarix qaynaqlarına həmişə böyük diqqətlə yanaşmış, millətin qan yaddaşına hopmuş tarixi şəxsiyyətlərimizin zaman-zaman yaşaması üçün öz qayğısını əsirgəməmişdir. Respublikaya rəhbərlik fəaliyyəti dövründə ulu öndərimiz Heydər Əliyev musiqi, balet, teatr, kino sahəsində uğur qazanan istedadların ölkədən kənarda tanınması üçün məqsəd yönlü tədbirlər həyata keçirmişdir. Hələ Sovet İttifaqı dövründə Azərbaycan profesional musiqi sənətinin baniləri Üzeyir Hacıbəyov və Müslüm Maqamayevin, SSR xalq artisti, profesional vokal sənətimizin banisi kimi tanınan Bülbülün, SSR xalq artistləri Qara Qarayevin, Nizniyazinin, Fikrət Əmirovun, xalq şairi Səməd Vurğunun, xalq yazıcısı Mirzə İbrahimovun ayrı-ayrı yubiley tarixlərinin təkcə Bakıda deyil, başqa şəhərlərdə də təntənə ilə keçirilməsinə nail olmuşdur. Heydər Əliyevin müvafiq fərmanlarına əsasən, dünya şöhrətli müğənnimiz Bülbülün 100 illik yubileyinin Moskvada, Tiflisdə və Ankarada, unudulmaz bəstəkarımız Qara Qarayevin 80 illik yubileyinin Moskvada və Parisdə, Rəşid Beybudovun 80 illik yubileyinin Moskvada, Azərbaycan xalqının milli eposu, Kitab Dədə Qorqud Dastanın 1300 illik yubileyinin Fransada yüksək səviyyədə qeyd olunması Azərbaycanı bir daha yenidən dünyaya tanımışdır. Heydər Əliyev xalqımızın dərin köklərə malik olan milli musiqisinin və eyni zamanda profesional musiqi sənətinin gözəl biricisi idi. Milli və profesional musiqimizin dünyada tanınması,
bəstəkarların, ifaçıların və musiqişünasların fəaliyyətinin yüksək qiymətləndirilməsi, yaradıcılıq evlərinin tikilməsi, maddi təminatların yaxşılaşdırılması, fəxri adlar, orden və medallarla təltif olunması və daha neçə-neçə bu cür əvəzsiz xidmətlər məhz Heydər Əliyevin adı ilə bağlıdır. Bizdən sonra əməllərimiz qalacaq deyən müdrik şəxsiyyətin, mədəniyyətimizin, o cümlədən musiqimizin himayəsi yönündə gördüyü işləri tarixin yaddaşına köçürmək bizim mənəvi borcumuzdur. Bu fikri Heydər Əliyevin qayğı və diqqəti sayəsində yüksək sənət zirvələri fəth etmiş, hörmətli sənətkarlarımız da dönə-dönə vurğularlar. Onlardan bir neçəsinin ürək sözlərini və xatirələrini təqdim etmək istəyir. Xalq artisti Rəngiz Alizadə bu cür deyir. Heydər Əliyev zəngin ensiklopedik biliyə malik olan dahi şəxsiyyət idi. Bu mənada incəsənətin bir qolu olan musiqidə onun diqqətindən kənar deyildi. O musiqini çox sevir. Bu sənətin sirlərini dərindən bilirdi. Görkəmli musiqiçilərlə yaxın ünsiyyəti vardı və münasibətləri musiqi sənətinin inkişafına xidmət edirdi. Məsələn, onun maestro Niyazi ilə dostluğu bir çox layihələrin həyata keçməsində mühüm rol oynamışdı. 1970-ci illərin əvvəllərindən başlayaraq Heydər Əliyevin təşəbbüsü ilə maestro Niyazi hər ayın cümə günləri Dövlət Filarmoniyasında simfonik musiqi axşamları təşkil edirdi. Bu konsertlərin ən böyük əhəmiyyəti təbliğat xarakteri daşıması, yəni insanların klassik musiqi ilə maariflənməsi idi. Həmin musiqi axşamlarında o vaxt Mərkəzi Komitənin bütün üzvləri, bəstəkarlar, musiqişünaslar və digər peşə elm sahibləri iştirak edirdilər. Heydər Əliyev həyat yoldaşı Zərifə xanımla bu konsertlərdə müntəzəm iştirak edir. Hər dəfə musiqiçilərlə görüşüb, onlarla öz fikirlərini bölüşürdü. Hətta musiqi ilə bağlı çox ciddi suallar da verirdi. Odur ki, bütün musiqiçilər onunla görüşəndə özlərini sanki imtihan verilmiş kimi hiss edirdilər. Yadımdadır ki, bir dəfə o musiqiçilərə belə bir sualla müraciət etmişdi. Doğrudan mı Çaykovski Wagner'in simfonik musiqisini qəbul edərək, onun operada qüsurları olduğunu söyləyib? Heydər Əliyevin sualını məşhur musiqişünas alim Elmira Abbasova cavablandıraraq bu məsələni izah etdi. Bu, Heydər Əliyevin musiqi sənəti ilə bağlı ən incə və qəliz mətləbləri də dərindən bilməsinə gözəl nümunə idi. Görkəmli dövlət xadimi Heydər Əliyev mədəniyyətimizi yaradan, onu inkişaf etdirən insanların əməyini yüksək qiymətləndirir. Onlara daim qayğı göstərirdi. Azərbaycanın sənətkarları Sovet dövründə məhz ümumilli lider Heydər Əliyevin qayğısı nəticəsində sosialist əməyi qəhrəmanı kimi SSR-nin yüksək fəxri adlarını almışlar. Azərbaycan müstəqillik qazandıqdan sonra mədəniyyət sahəsində bir müddət çətinliklər yaranmış. Dahi şəxsiyyət Heydər Əliyevin hakimiyyətə yenidən qayıdışından sonra milli mədəniyyətimizin tərəqqisinə şərait yaradılmışdır. Ümumilli liderimiz zəngin mədəni irsimizin qorunmasını vacib hesab edərək deyirdi. Hər bir Azərbaycan vətəndaşı bu irsə layiq olmağa çalışaraq böyük bir tarixi keçmişi, zəngin mədəniyyəti, yüksək mənəviyyatı olan ölkəmizin həm dünəninə, həm bugününə, həm də gələcəyinə dərin bir məsuliyyət hissi ilə yanaşmalıdır. Mədəniyyətimizə bu mövqedən yanaşan ulu öndərin sayəsində Azərbaycan musiqisi, rəngkarlığı, xalq sənətkarlığı, kino və teatr sənəti dünya şöhrəti qazanmışdır. Heydər Əliyevin xalqı və vətəni qarşısındakı misilsiz xidmətləri Azərbaycan tarixinin səhifələrinə əbədi həkk olunub. İncəsənətin musiqinin dili ilə də özünün yüksək təcəssümünü tapıb. Onun haqqında neçə-neçə ölməz sənət əsəri yaranıb. Azərbaycan bəstəkarlarının yaratdığı belə əsərlərdən bir neçəsinin adını çəkmək yerinə düşərdi. Cövdət Hacıyevin 8 saylı Onu Zaman Seçib simfoniyası, Arif Məlikovun 8 saylı Əbədiyyət simfoniyası, Ramiz Mustafayevin Atamız Heydər, Sərdar Fərəcovun Böyük Vətəndaş haqqında odaları, Vasif Adıgözəlovun Azərbaycan kantatası, Tofiq Bakıxanovun Xatirə poeması, Firəngiz Əlizadənin İtihab əsəri, Gənc bəstəkar Vasif Allahverdiyevin Ömür Yolu simfonik poeması və digər əsərlər bu qəbildəndir. Bu əsərlərdə ulu öndərin həyat və fəaliyyəti öz əksini tapıb. Heydər Əliyevin əziz xatirəsi təkcə ürəklərdə deyil, bax beləcə sənət əsərlərində, musiqidə əbədləşərək tarixin yaddaşına köçüb. Onun ömür yolu hələ neçə-neçə sənət əsərlərinə qanat verəcək, neçə-neçə musiqi əsərində Heydər Əliyevin şəxsiyyəti canlanacaq. Hələ sağlığında əfsanələşən,
siyaset olimpini fəth etmiş nadir şəxsiyyət Heydər Əliyev haqqında dünyanın məşhur simalarını necə heyranlıqla, ehtiramla danışdıqlarının şahidiyik. Azərbaycan xalqı xoşbəxtdir ki, onun Heydər Əliyev kimi ulu öndəri dünyanın hörmətlə yanaşdığı və qəbul etdiyi ümumilli lider var. Və bugün hər birimiz dərk edirik ki, müstəqil Azərbaycan dövləti bütün həyatı və fəaliyyəti tariximizə qızıl hərflərlə həkk olunmuş Heydər Əliyevin şah əsəridir. Şübhə yoxdur ki, xalqımız onun müəllifini özünün tarixində və qəlbində əbədi yaşadacaq. Azərbaycan və Heydər Əliyevin adı əsrlər boyu bütün dünyada qoşa səslənəcəkdir. Ay qız məndən üz döndərmə, amandır. Ay qız məndən üz döndərmə, amandır. Həsrətindən hər zaman, həsrətindən hər zaman gözüm qaldı yollarda. Biz onun davamçıları, onun yolu ilə gedəcəyik. Azərbaycanı gücləndirəcəyik, müstəqilliyimizi qoruyacağıq.